İndi təqdim edəcəyimiz reportajda Hövsanın bir saylı Zeytun Safxozu adlanan ərazisindən danışacağıq. Daha doğrusu bu ərazidə yaşayan 300 sakinin yol problemindən. 30 ildən artıqdır ki, burada yaşayanlar təmirli asfaltlı küçələrin həsrətindədirlər. Bu dəfə çəkiliş qrupumuzla birgə yollandıq şəhərin mərkəzindən təxminən 30 kilometr uzaqda yerləşən Hövsan qəsəbəsinə. İllərdir üzləşdikləri çətinliyi bizə danışan sakinlər müntəzəm olaraq efirimizdə yer verdiyimiz problemdən əziyyət çəkirlər. Məsələ ondadır ki, yolumuzu saldığımız bir saylı Zeytun Safxozu adlanan ərazinin küçələrinə yol salan tapılmır ki, tapılmır. Sözü gedən ünvanda qəsəbə salındığı, yaşayış başladığı gündən etibarən buranın paralel küçələri eyni dərdə düçardı. Heç vaxt asfalt üzü görməyən yollar sakinləri əməlli başlı bezara gətirib. Üstəlik nəzərə alsaq ki, həmin paralel küçələrin hər birində təxminən 50 ailə yaşayır, onda deyə bilərik ki, təmirsiz küçələrin cəfasını yüzlərlə insan çəkir. Gəlin, qız, uşaq, hamısı məktəbə gedəmir. Yəni, imkansızlıq, nə qədər deyə özünü düzəldirib hamısı yollar. Gündəlik, bax, səhər-səhər uşaqlar məktəbə gedəmir. İndi 2000 maşını var, 2 nəfər, 3 nəfər bir uşaq götürür, aparır. Aparmayan da ki, belə palçığın içində gedib gəlirlər. Yayda da tozun torpağının önünə dayanmaq olmuş. Şikayətçilərin sözlərinə görə yolları nisbətən yaxşı hala salmaq üçün zaman-zaman öz hesablarına bərpa işləri görüblər. Lakin nəticə göz önündədir. Küçələr sakinlərə həm fiziki, həm mənəvi, həm də maddi cəhətdən əziyyət verir. Belə ki, avtomobil idarə edən bütün sakinlər ayda müntəzəm olaraq nəqliyyat vasitələrinin təmirinə pul xərcləməli olurlar. Buradakı işçi fəhli adamdır. Bu ilə yaxşıdır. Şəhərin ortasında yaşayır da, Navazura qədər. Niyə kənddə yaşayır? Çətinlikdir, hər şeyimiz çətinlikdir. Valla çətin. Yol bu daha, görsən nə günlərdir. Maşının evini yıxır. Yol da yoxdur maşın getməyə. Nə qədər insan öz zəhməti ilə torpaq alar, qum alar, daş alar, tökər yola. Sakinlər iddia edir ki, bu ərazinin bəzi küçələri təxminən 3 il öncə asfaltlanıb. Amma həmin təmir bərpa işlərindən onların küçəsi bəhrələnə bilməyib. Maşınlarımız nə gündə gəlir, gündə sınır düzəltdiririk, pul çatdırmaq olmur. Və o cümlədən məktəbə uşaqlar gəlir. İndi böyük adamlar gəlir, gedir, baxma. O qırağa çıxır eləyir, uşaqlar dizdən aşağı palçıqda gəlir. Heç vaxt asfalt olmayıb, elə kənd cəmaatı özləri. Maşınla gətirib düzəldir, biraz ora-bura xarab yerlərini yenə qayıdır, həmin vəziyyət alınır. Şikayətçilər deyir ki, məsələ ilə bağlı dəfələrlə aidiyyatı qurumlara üst tutublar. Təxminən 30 ildir burada yaşayan sakinlərə hər dəfə küçələrinin növbəti il təmir olunacağı ilə bağlı vəd verilib. Onların sözlərinə görə bu təmirə möhtac küçələrin adı belə yoxdur. Necə deyərlər, görü var ki, kəfəni də olsun. Adı olmasa da, tozu torpağı bol olan bu küçələrin müqəddəratı ilə bağlı aidiyyəti üzrə Suraxanı rayon icra hakimiyyətinə müraciət etdik. Qurumdan bildirildi ki, nəinki bir saylı Zeytun Safxozunun, ümumilikdə Hövsan qəsəbəsinin bütün təmirsiz yolları ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə müraciət edilib. Bu açıqlamanı əsas götürərək Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə müraciət ünvanladıq. Agentlik tərəfindən bildirildi ki, Hövsan qəsəbəsi bir saylı safxoz üzrə təmir işlərinin aparılması təkliflər planına daxil edilib. Sözü gedən təklif investisiya proqramına daxil ediləcəyi təqdirdə yollar təmir olunacaq. Ümid edirik ki, sakinlərin palçıqlı yollarına nəhayət gün doğacaq. Nahamar yollar tezliklə təzə asfaltlanmış yollarla əvəzlənəcək.